Bir nöker anası kimi, bir kul anası kimi size yalvarırım. Deyirler gayz anası zan, deyirim gayz anası yok, deyin ki bədbaxt anasıdır bu. Bir dəfə şehit olur, geyir daşı qucaqlayır qaydırsan. Ama mən bir il 4 aydır, mən balamın altına qab aparıram, cimizdirirəm balamı. Kanalımıza Tovuz rayonu yuxarı Öysülü kəndindən müraciət edən 2-ci Qarabağ müharibəsi qazisi Vəli Həsənov vətən müharibəsində Murovdağ istiqamətində gedən şiddətli döyüşlərdə güllə yarası aldığını və müalicəsinin vaxtlı-vaxtında aparılmadığı üçün hazırda ayağında şişmə və iylənmə getdiyini, dözülməz ağrılara səbəb olduğunu bildirib. Şikayətçi Tovuz rayon icra hakimiyyəti tərəfindən sosial şəbəkələr üzərindən açıqlanan, güya müalicəsinə ayrılan məbləği isə almadığını bildirib. Vətən müharibəsi qazisi kanalımız vasitəsilə ölkə rəhbərliyindən və imkanlı şəxslərdən müalicəsinin davam etdirilib, tez bir zamanda ayağa qalxması üçün yardım istəyir. Dilənəndə ehtiyacım yoxdur. Sadəcə bir dənə cavan canımı istəyir. Yəni kasplar çoxdursa gedim kasplardan dilənim. Gedim qapısına bir-bir düşürəm ki, mənə pul verin, mən özüm əməliyyat edəm. Mən Tovuz rayon qazisi və Gənc Qazilər İctimai Birliyinin Tovuz filialı rəhbərliyi adından qardaşımızı ziyarətə gəldim. Və qardaşımızda olan problemləri, qardaşımızın səhhətində olan problemləri, yaşadığını, yaşadığı evi, ailəsini ümumiyyətcə ziyarət edərkən və haqsızlığın çox olmasına baxmayaraq qardaşımızın problemləri Yüksək Vəzifəli Şəxslərdən, Müdafiə Nazirimizdən, Cənab Prezidentimizdən, Birinci Xanımımızdan və Milli Məclisdən çox xahiş edirəm ki, mənim qardaşımıza, Vəli qardaşımıza köməklik göstərəsiniz və diqqət tələb eləyəsiniz. Hal-hazırda yəni qardaşımızın vəziyyəti odur ki, yəni gördüyünüz kimi yəni yataq vəziyyətindədir, yeriyə bilmir, hərəkət eləyə bilmir. Bu qardaşımızın əməliyyata ehtiyacı var ayağından. Ayaqda şişmə gedir. Yəni mil oynayıbdır. Və Tovuz rayon icra hakimiyyətindən də ki, belə deyək də, yəni sosial şəbəkələr üzrə paylaşılıb ki, qardaşımıza 130 manat məbləğində iynə dərman preparatları yəni təqdim olunubdu və 2000 nə qədər məbləğində, 2500-ə yaxın manat məbləğində güya pul verilibdi. Xeyr, halbuki qardaşımız onu təsdiqləyir ki, mənə icra hakimiyyətindən yəni 130 manat məbləğində dərman alınıb, amma yarısından çoxunu qaytarmışam, ehtiyac olmayıbdı. 2500 manat qardaşımıza verib Əmək Sosial Müdafiə Nazirini, yəni belə deyək, dövlət sığortamız, cənab prezidentimiz sağ olsun, sığortamız sağ olsun ki, 2500 manat qardaşımız yararlandığına görə sığorta təqdim olunubdur. Sentyabrın 9-u getmişəm hərbi xidmətdə. Müddətən artıq xidmətdə işləyirdim. 27-si döyüş başladı, deyə döyüş hamı hazırdım, dedim bəli, canım başla. Getdim vətənimi qorumağa, vətənimi qorudum, bu hala düşmüşəm. 27 sentyabrda girmişəm, gün orta saat 12 radələrində Murov dağlı istiqamətində yaralanmışam. Ondan sonra şikayətimi təmiz etdim. Ondan sonra nə olub, hepsi başına gəldim. Gecə saat sağ olsun, 3-də dostlarımın sayəsində, xidmət yoldaşlarımın sayəsində çıxmışam. Gəlmişəm Gəncə korpusuna. Gəldim həmən ki, dövrə yenə düşmüşəm. İndi də xahiş edirəm, mən yüksək şəxslərdən ki, mənə köməkdarlıq eləsin, mən cavan canımı istəyirəm. Mən buradan pul, heç nə istəmirəm. Yəni, mənə heç nəyə ehtiyacım yoxdur. Məni həyətə qaldır. Mən heç nə istəmirəm. Ev, eşik, pul, heç nə gözüm yoxdur. Cavan canımla mən hər şeyimi edə bilərəm. Sadəcə gəldi, bir dəfə, iki dəfə gəldi, 130 manat pul təhvil verədi, götürməliyim. Gəldi, 130 manatlı yenə dərman aldı. Gətirdi, sonra baxdım, hamısı artıqdır yarısı. Dedim ki, qaytarımın yarısı artıqdır. 5 dənə bint aldırdım. Aldırdım, qalıq nə idi, özləri götürdü. Və sonra sığorta tərəfindən 2500 manat pul almışdım. Ondan sonra Yaşar fondu köməkdarlıq elədi, sağ olsun, ayağımı əməliyyat üçün. İndi icra başçısı yazıb, Tovuzun icra başçısı yazıb ki, bu boyda qaziyə kömək eləyəm. Və heç nə də mənə köməkdarlıq eləməyib. Sonra indi yazıb ki, bu boyda pul ödəmişik, bu boyda pul vermişəm, 400 manat pul ödənilib, 1700 manat pul ödənilib. Haqqı sudma heç verilməyib. Bizə dəfə köməkdarlıq elib, o da iynə dərmənimi alıb. Və salam, 1 il 3 ay beləcə dalı üstəyəm. Nə bir dəfə qapıma çıxmıb, nə bir şey eləmir. Ki yalana deyim, mənim qapım hər dəfə açıb, mənim ailəmə çörək verib, ya mənə çörək verib, yox. Xahişim odur ki, bir dənə mənə həyata qaytarsın. Həmən ki dövrümə qayıdım ki, mən qalxım yeriyim. Bəli, bir ayağımda, bir də başımda travma var. Bir dənə xahiş edirəm ki, mənə köməkdarlıq eləsinlər, mən evə qayıdım. Nə ev istəmirəm, nə pul istəmirəm, nə maşın istəmirəm. Nə heç nə deyirəm, mən heç nə istəmirəm. Məni ayağa qaldır. Mən bəzi üzrləri kimi, mən pul istəməmişəm, maşın istəməmişəm ki, gət mənə maşın ver, ev ver, eşik ver. Axsim yenə deyirəm. Yəni razıyam. Yəni axsaq da qalım, amma bilim ki, zatı yeyirəm.
Amma yeriyə bilmirəm. Bir il üç dağıldı, bir il üç ay dağılı üstəyəm ilə həmək dövr edilir, müharibənin ortasındayım. Bildirmişəm, bəli, bax gəlib bura. Nə deyiblər? Elə deyib düzələcəksin. Hətta hara gedirəm, hamı deyə düzələcəksin, amma düzəlmirəm. Elə bir qazi deyiləm, elə bir döyüşdə olmamışam. Mənə də pis eləyən odur ki, ya mənə də dəstək olsunlar, mənə də qaldırsınlar ki, mən də irəli gedim. Belə də olmaz, elə mən yataqda qalım, heç kimin xəbəri yoxdur. Mənim baxanım bu idi, mənim dayağım idi bu. Məni həmişə saxlayan bu olub. Sizdən xahiş edirəm, mənim balamı qabaqki vəziyyətinə kimi yerisin, xalq kimi o da cərgəyə qoşulsun. Mənim uşağım 1-2 aydır bu əziyyəti çəkirdi. 8 aydır mən bunu çimizdirirdim, altına qab aparırdım, yeni-yeni yeriyirdi. İndi də qılçası bunu saxlamadı. Yeriyəndə qılça yıxırdı. Gözünün qarası ağı, bir anlıq ağı, qara itir, sancı tutur qarnından aşağı. Aşağı hissəsindən sancı qalxan kimi mənim balamı yıxır. Evdə olmamışam, özüm məktəbdə xadimə işləyirəm. İşə getmişdim, bir də xəbər gəldi ki, oğlun yıxılıb, qonşular gəlib harayına çıxırtısına. Qaldırıblar. İndi də sizdən xahiş edirəm, yalvarıram bir ana kimi. O böyük şəxslərdən, mənim balamı sağaltsın, mənim əlimə versin. Nə pul istəmirəm, nə maşın istəmirəm, nə var istəmirəm, nə dövlət istəmirəm, heç kimdən. Mən özüm nökər anası, bana deyirlər qayca anasızam, deyirəm qayca anası yox, deyin ki, bədbaxt anasıdır bu. Bir dəfə şəhid olur, qeyir daşı qucaqlayır qaydırsan, amma mən 1 il 4 aydır, mən balamın altına qab aparıram, cimizdirirəm balamı. Sizə yalvarıram ki, mən istəmirəm, mən balamın əti dökülür, mən onun altına qab aparım, mən onu yuvamda yanayam, ölənə tən yumağa hazıram. Amma sizdən xahiş edirəm, mən balamın əyağını sağaldım, mənə verin, mən balam yataq xəstəsidir, 1 il 4 aydır. Hər yana gedirəm ağlaya-ağlaya, mən o gün üzümün qanı, burnumun qanı axaxa, əyağıyalın evdən nətər çıxmışamsa, bütün mən Toz rayonunda mən əyağıyalın gördü. Amma dalımla yürüdü ki, sən niyə eləyirsən, mən gələ cavab vermədim. Sizə yalvarıram, mən balamı sağaldıma verin. Heç nə istəmirəm, xahiş edirəm, bir nökər anası kimi, bir qul anası kimi sizə yalvarıram. Və onu da deyim, belə nə özsüzlüyün, baxın deyirəm, mən qoy sözümü deyişsinlər. Özsüzlüyün nə bir dənə kəl sovəti, nə bir dənə nümayəndəsi maraqlanmır ki, belə bir qayıcı var. Şəxsən birinci bunlar namizələməlidir ki, hər yeri yaymalıdır ki, qazi var, Tozdan yuxarı üstündə. İndi qazi, şəhid ailəsi, yəni gedir heç kimə təsdiq edib baxan yoxdur. Xeyr olur, əlbirdilər kənd sovetlərlə icra başçıları. Gəlsin bir dəfə kənd sovet qapımı döysün, bələdiyyəsi qapımı döysün ki, qalara nəyəsə ehtiyacım var, mən yenə heç nə istəmirəm. Demirəm, mənim ailəmə gətir, şöyrə ver, ona özüm hazıram ki, ailəmi dolandıra bilərəm. Sadəcə mənim cavan canımı geri qaytarsın, mən bir dənə onu istəyirəm. Yəni kasıbçılıq olmuşam, gedim kasıbçılıqdan dilənim. Gedim qapısına bir-bir düşürəm ki, mənə pul verin, mən özümü əməliyyat edəm. Həm oğlum qapıdan çıxır, özünün artığı nəyisi yanında çox gülür buna, lağa qoyurlar. Elə bir ki, belə lağ kimi, əsən bu hasiyah vaxt olacaqsan dostları. Mənə o da təsir eləyir və mən də anayam axı, istəyirəm mənim balam yerisin, mən nə istəyirəm, valla heç kimdən heç nə istəmirəm. Mən özüm istəyirəm ki, mənim balam qazansın bizi, qabaqki kimi öz o kasıb ailəmlə özümü dolandırsın. Yaxşıların canı sağ olsun, hamısına yalvarıram, böyüklərin hamısına yalvarıram, qabağında dil çökürəm bir ana kimi. Deyirəm, mənim balamı ayağa qaldırsın. Prezidentimizə yalvarıram ki, mənim balamı sağaltsın, mənim qabaqki vaxtına salsın. Ayrı heç nəyinizi istəmirəm, sizə qurban olum, hamınıza, yaxşılara qurban olum.